əsas məsələ odur ki, möhtərəm qardaşlar, günah eləyən insan, günahkar insan, ən birinci onun etdiyi günahının ona təsiri var. Başqasından qabaq ona təsiri var. Və insana olan ən böyük təsiri insanın qəlbinin daşa dönməsidir. Qəlblər üç yerə bölünür. Birinci qəlb haqqı eşidir və onu inanır və eşitdiyini həyata keçirir, onu əməl edir, yerinə yetirir. İkinci qəlb eşidir, amma qəbul edə bilmir, içində saxlaya bilmir, həyata keçirə bilmir, əməl edə bilmir. Üçüncü qəlb isə, möhtərəm qardaşlar, haqqını eşitmənə də qəbul edə bilmir. Daş olur. Deməli, möhtərəm qardaşlar, günahın ən birinci təsiri insanın elə özünədir. Və insanda ən böyük təsiri insanın qəlbinədir. Çünki insanın qəlbi bədən orqanlarının şahı sayılır. Qəlblə idarə olunur bütün şey. İnsanın zehni də, ağlı da hamısı qəlbindədir. Allah Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur: "İnne fil cesedi mudğa. Fa iza saluhat saluha el cesedu kulluhu ve iza fasadat fasada el cesedu kulluhu ala ve hiye el qalb." Peygamber sallallahu aleyhi ve sellem buyurur, insan bədənində bir ət parçası vardır. Əgər o ət parçası düzələrsə, sağlam olarsa, bütün bədən sağlam olar. Əgər o ət parçası xarab olarsa, düzgün olmazsa, sağlam olmazsa, bütün bədən orqanları xarab olar, sağlam olmaz. Peygamber sallallahu aleyhi ve sellem buyurur, o da qəlbdir. Deməli, qardaşlar, insanın qorumasına çalışması ən böyük nəyi qəlbi olmalıdır. Qəlbini islah eləməyə çalışmalıdır. Deməli, günahların ən birinci təsiri insanın qəlbinədir birbaşa, o da insanın qəlbini daşa döndərməsi. İnsanın qəlbi, möhtərəm qardaşı, daşa döndürsə, o insan heç xeyirlə şəri seçə bilmir. Günahla savabı seçə bilmir. Baxırsan, tövsiyə edirsən, ağzını ayrı bir zona baxır. Heç nə girmir o insana. Buradan eşidir, oradan umudur. Belə olmaq insanın qəlbinin daşa dönməsidir. Allah-u Teala onları kimlərdir deyir qəlbi daşa dönənlər? Ya fasiqlərdir, ya münafiqlər, ya da kafirlər. Qəlbi daşa dönənlər bunlardır. İxlasla.com saytı tərəfindən təqdim olundu.